Son günlər Xəzər dənizinin Xaçmaz rayonuna düşən hissəsində su iti cəsədlərinə rast gəlinir. Cəsədlər əsasən İsti Su və Nabran qəsəbələri, Seyidli kənd yeri və Tikanlı oba kəndlərindəki sahil zolağında tapılıb. Axır bir 5-10 gündə var. Ölü sotilər rast gəlir. Biridir balıqçı torlarına düşüb zədələnib çıxır, biridir xəstəlik var. Ölü vəziyyətdə o sağlam olsa çıxmaz ki hər halda. Bizim ərazimiz 6 kilometridir. Demək olar ki, misal ki, burada da aşkarlanıb, hələ gün olub. Gedib bizim ərazimizin axırında da, orada da olub. Haradasa bir 100 kiloya gələnə kimisi də olub da, belə iri. Belə bir iki adımlığı da olur. Misal ki, balacalar da olub, cavanlar da olub. Buralarda çoxdan da belə şeylər rast gəlinmirdi. Yəni son günlər görmüşük ki, bir neçə dənə sahildə olub. Burada da bir neçəsini gətirdilər, bastırdılar. Aşağıba kəndində aşkar olmuşdu, dəniz sahilində. Aşağıda bir dənə bizim ərazimizdə, yəni qıda getdiyi ekologiyadan, kənd sevdiyindən nümayəndələr gəlmişdi. Ekologiyadan nümunələr götürdülər orqanlarından. Varsa bir iki dənə də olub çıxıb bu yayda, yay mövsümündə çıxdı, bir ölü çıxdı, yəni bəli, ölü çıxmışdı, bastırmışıq. Bir də ki, bu günlərdə, dünəndir, bugündür, biz, xəbərimiz yox idi, bizə də xəbərləyiblər. Öyle gəldik baxmağa ki. Hadisə yerinə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin, eləcə də Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları cəlb edilib. Yoxlamalar zamanı sözü gedən ərazidən ümumilikdə 17 su iti cəsədi tapılıb. Reydlər nəticəsində götürüləcək laborator nümunələrdən sonra artıq tələfatların nədən irəli gəldiyini, onun səbəbləri barəsində müəyyən məlumatları ictimaiyyətə ətraflı bildiriləcəkdir. Hal-hazırda Azərbaycan sahillərində Xəzər dənizinin şimalındakı kimi kütləviliyə rast gəlinmir, amma istənilən halda bu kimi neqativ hallar mövcuddur. Laborator nəticələr və ilkin məlumatlardan sonra ətraflı ictimaiyyətə bu barədə məlumat veriləcəkdir. Qeyd edək ki, bir neçə gün bundan əvvəl Xəzər dənizinin Dağıstan sahillərində də su itlərinin belə kütləvi ölüm halı aşkarlanıb.